Hazır olun, Azərbaycana qanunu qumar kazino gəlir. Mərhum Heydər Əliyevin 99-cu ildə oğlu İlham Əliyevin sərgüzəştləri ucbatından Azərbaycanda qadağan etdirdiyi kazino qumar biznesi Azərbaycana yenidən qayıdır. Emin Ağalarov bununla bağlı işlərə başlayıb və bildirir ki, prezident ailəsindən cavab gözləyir. Söhbət nədən gedir, nə cavabdan, nələr planlaşdırılır, özü də Nardaranda. Bu videoda xəbərdar olacaqsınız. Xahiş edirəm ki, videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Heydər Əliyev 99-cu ildə bu kazino qumar biznesini niyə qadağan etmişdi? Ona da videolarla, məlumatlarla xəbər verəcəm sizə, tanış olacaqsınız. Dəyərli dostlar, Emin Ağalarov prezidentin keçmiş kürəkəni. Mən indiki kürəkəni də elə deyərdim, rəsmi olmasa da. Emin Ağalarov Azərbaycanlı biznesmen və ölkənin əyləncə sənayesinin görkəmli xadimi elan edilmiş. Emin Ağalarov ənənəvi mühafizəkar Nardaran qəsəbəsindəki dəbdəbəli Sibris kurort kompleksində kazino açmaq təklifi ilə Azərbaycanda azart oyunlarının leqallaşdırılması barədə debatları yenidən gündəmə gətiribdir. Rusiyalı jurnalist Kseniya Sobçaka açıq müsahibəsində Emin Ağalarov deyib ki, hazırda təşəbbüs hökumət tərəfindən nəzərdən keçirilir. Hökumət deyərkən prezidentin ailəsindən söhbət gedirdi. Hökumət var Azərbaycanda, qərarları ancaq prezident və ailəsi verir. Bu fikir ölkənin iqtisadiyyatına və sosial strukturuna potensial təsir barədə spekulyasiyalara səbəb olubdur. Əgər oyun biznesini inteqrasiya edə bilsəydik, Emin Ağalarov diqqətlə qulaq asın nələr deyib. Sibrizə çox kömək edərdi. Bu dövlət tərəfindən nəzərdən keçirilir. Hamı başa düşür ki, kazino turizm atraksiyonudur. Əgər alınsa, bu layihəni bütünlüklə tamamlanmış edəcəyik. Ağalarov Sobçaka belə deyibdi. Sahibkar Emin Ağalarovun açıqlamaları elə bir vaxtda səslənib ki, Azərbaycan öz iqtisadiyyatını diversifikasiya etməyə və xarici investisiyaları cəlb etməyə çalışır ki, bu da Xəzər dənizi sahilində kazinoya potensial çıxışı cazibədar edir. Dəyərli dostlar, indi müsahibəni tam sizə oxuyacağam, daha doğrusu bu məsələ ilə bağlı fikirlərini. Emin Ağalarov Sibrizdə, bu Sibriz hansı ki, Azərbaycan qanunlarını dəyişib, Milli Məclisdə tələm-tələsik qanun çıxartdılar Emin Ağalarova görə ki, Azərbaycanda Xəzər dənizində qanun icazə güya verir ki, süni yarımada tikilsin. Baxmayaraq ki, bir il əvvəl başlamışdı tikməyə qanunsuz və bir ildən sonra deyiblər ki, gəl bunu qanuniləşdirək, bu qanunsuz imiş ki. Və Milli Məclisdə İlham Əliyev sərəncam verir, yəni də əmr verir, tapşırır ki, Milli Məclis toplantısın və mənim keçmiş indiki kürəkənimə görə qanun qəbul eləyin və qanun qəbul eləyirlər ki, bəli, Xəzər dənizində yarımada tikmək olar. Bir il əvvəldən tikməyə başlayıb və bu. İndi ayılmısınız, əlqərəz. Onsuz da Azərbaycan deputatlarına deyirlər, Fatı dur, durur. Fatı otur, Fatı oturur. Ölkədə öz düşüncəsinə görə deputatlar yoxdur. Əlqərəz. Azərbaycan deməli bildirir ki, Azərbaycanda azart oyunları bu sahə ilə əlaqədar maliyyə və sosial problemlər dalğasından sonra 1999-cu ildən qadağan edilib. İndi qayıdacağıq ki, Heydər Əliyev onu niyə qadağan edibdir? Oğlu İlham Əliyevə görə. Videolar göstərəcəm sizə, dəyərli dostlar. Lakin Ağalarovun Sibrizi xarici turistlər üçün əsas istiqamət kimi təqdim etməklə bağlı daha geniş ambisiyalara uyğun təklifi hökumətin siyasətində potensial dəyişikliyə işarə edir. Ağalarov bildirir ki, kazinolar Fars körfəzi dövlətləri kimi əsasən müsəlman əhalisi çox olan ölkələrdə də yayılıb və qonaqpərvərlik sektorunun bir hissəsi olaraq uğurla inteqrasiya edib. O deyir,
Ərəb monarxiyalarının nümunəsi göstərir ki, yaxşı tənzimlənən kazino sənayesi yerli ənənələrlə birlikdə mövcud ola bilər və turizm gəlirlərində əhəmiyyətli artımı təmin edə bilər. Ağlarov bildirib. O əlavə edib ki, kazino Nardaran qəsəbəsinin Abşeronun Las Vegasına çevrilməsində ayrılmaz hissə olacaqdır. Ağlarov bildirir ki, Nardaran Abşeronun Las Vegası olacaqdır. Bəs siz nə deyirsiniz? Siz necə düşünürsünüz? Azərbaycana qanunlu kazino qumar biznesi gəlsinmi? Nardaran əhalisi dindar, milli mənəvi dəyərlərə sadiq. Hansı ki, İlham Əliyevə özü çıxışında Milli Məclisdə, həm prezident seçkilərindən sonra and içməsində, həmçinin Milli Məclisin ilk sessiyasında 1 sentyabrdan sonra çıxış edib. Dedir ki, bəs bizim milli mənəvi dəyərlərimiz var, xalqımız buna riayət edir, gənclərimizi belə tərbiyə etmək lazımdır. Belə mi tərbiyə edirsən İlham Əliyev Azərbaycan gənclərini, kürəkəninə, Azərbaycana kazinonu gətirməsi üçün şərait yaradırsan? Əziz həmvətənlərim, mən müsahibənin digər hissəsini də sizə göstərəcəm, amma baxın, yəni bu müsahibənin, bu qadına verdiyi müsahibə, bəs 99-cu ildə İlham Heydər Əliyev nəyə görə qadağan etmişdi kazinonu? Və bir məlumatı da bölüşüm ki, dəyərli dostlar, kazino və bu tip qumar oyunlarını mərhum Heydər Əliyev ləğv etmişdi və bu barədə iclas da keçirmişdi həmçinin. İclasda onun belə sözləri olmuşdu. Kazino və qumar oyunlarının qəbul edilməz olduğunu bildirmişdi və bir izləyici yazıb ki, İnam Yeni Azərbaycan Partiyasının üzvüdür və bu xəbərdən sonra şərh yazıb bildirir ki, inanmıram ki, İlham Əliyev atasının dediyi və qoyduğu yol ilə getməsin və kazinonu geri qaytarsın. İndi isə mən İlham Əliyevin Aynes televiziyasında yayımlanan müsahibəsini və bu reportajı sizə təqdim edirəm. Daha sonra Əbülfəz Elçibəyin İlham Əliyevin kazino əhvalatları barəsində çıxışını sizə göstərəcəm. Daha sonra Emin Ağalarovun peçat vuran son sözlərinə qulaq asacaqsınız və siz də şərhlərdə yazın, qərar verin. Azərbaycana qumar oyunlarının gəlməsinin tərəfdarısınızmı? Var Azərbaycanda. Qumar biznesi Azərbaycanda var. Topazlar, nə bilim, onlayn internet üzərindən olan qumarlar, yeraltı qumarxanalar, nə bilim, padvallarda və s. hələ padval deyil, otellərdə qumar təşkil edirlər. Bunlar da var. Bu isə qanunudur. Qanunu olacaqdır. Dəyərli dostlar, baxın, görün İlham Əliyev haqqında nə reportaj etmişdir. Ümumiyyət kazinoların gecə klublarının fəaliyyətinin bağlanmasından, kazino əməliyyatlarında İlham Əliyevin küldüyü miqdarda pul uduzmağından gedir. İlham Əliyevin adının kazino əhvalatında hallanması əlbəttə ki, təsadüf deyildi. Bu labidliyi çoxları belə başa düşə bilər ki, İlham Əliyev doğrudan da kazino əməliyyatında iştirakçı olub. Odur ki, Əliyevə növbəti sual da belə oldu. İlham Əliyev təbiətən azartlı adamdır mı? Yox, yox, azartlı deyiləm. Ümumiyyətlə, bu sahəyə münasibətiniz necədir? Yəni, azartlı qumar oyunlarına meyillisinizmi, bu sahənin adamısınızmı? Hansı? Cürə adamlara, azartlı olan adamlara, onlarla münasibətləriniz varmı, necədir ümumiyyətlə? Nə mənada siz deyirsiniz azartlı, biraz dəqiqləşdir. Yəni, məsələn, kazino sahəsində, heç başqa sahədə, yəni bu mənada. Aydındır. Mən bu məsələyə aydınlıq gətirib mən istəyirəm. Əlbəttə ki, bu kampaniya başlayanda bu məni çox üzdü. Ona görə ki, bu əvvəldən axıra qədər yalan bir şey idi və mən o vaxtda indi də hesab edirəm ki, bu mənə qarşı ciddi şəkildə düşünülmüş böhtan kampaniyası idi. Əlbəttə ki, bu şayələr təzə başlayanda mənim üçün çox qəribə idi ki, bu hardan gəlir. Amma sonra bəzi araşdırmalar nəticəsində məndə kifayət qədər sübut var ki, bu təşkil olunmuş mənə qarşı, şəxsən mənə qarşı məni ləkələmək üçün aparılmış kampaniyadır. Bu kampaniya Bu kampaniya
Mən konkret ad da çəkə bilərəm. Bu kampaniya Rəsul Quliyevdən gəlir. Çünki hələ mənim xatirimdədir. Hələ o Bakıda işləyərkən şəhərdə belə şayələr gəzməyə başlamışdı. Və mən də bundan çox narahat olmuşdum ki, hardan belə şayələr əmələ gəlib. Sonra aydın oldu ki, Rəsul Quliyev şəxsən və onun yaxın adamları vasitəsilə şəhərə belə bir şayələri yaymışdılar. Əlbəttə ki, mənim üçün çox gözlənilməz bir hadisə şeydi. Amma o zaman mən bir söz deməyə ehtiyac duymadım. Amma son gəlişmələr, son hadisələr artıq kifayət qədər sübutlar da mənə demək imkan verir ki, bu Rəsul Quliyev tərəfindən kampaniyadır məni və burada məqsəd ancaq məni ləkələmək, məni gözdən salmaq və həm mənə, həm də yəqin ki, mənim atama prezidentə zərbə vurmaq. Demək istəyirəm ki, o vaxtı İlham Əliyev prezident deyil idi və şəhər uşağı idi, yəni biraz da gəncliyi var idi, 30-lu yaşlarda idi. Bu kazino məsələsi ilə mənim heç bir əlaqəm olmuyub. Mən Topal ailəsini heç kəsi tanımıram. Lütfi Topal yadınızdadır. İndi Əbülfəz Elçi bəy, mərhum keçmiş prezident də bu məsələyə toxunacaq. İndi göstərəcəyim videoda da Lütfi Topal, Türkiyədə kazinolar kralı, onun kazinosunda İlham Əliyevin pul uduzması barədə xəbərlər yayılmışdı. İlham Əliyev buna münasibət bildirir. Deyirəm ki, bu kazino məsələsi ilə mənim heç bir əlaqəm olmuyub. Mən Topal ailəsini heç kəsi tanımıram, onların heç birini heç vaxt görməmişəm. Və əgər onlardan soruşsanız, onlar da bunu təsdiq edə bilərlər. Kazinoda oynamamışam və heç nə uduzmamışam. Bilirsiniz, bu qəribədir. Bu kazinoda bəzən olur ki, adam uduza da bilər, uda da bilər. Amma mənim haqqımda nədənsə həmişə uduzmur. Yəni, İlham Əliyev deyir ki, ona həm də pis təsir edir ki, o uduzduğu haqqında, onun haqqında məlumatlar yayırlar. Əslində, o həmçində udduğunu bildirir. Ömər Lütfi Topal kazinolar sahibi olub və İlham Əliyev haqqında xəbərlər o prezident seçilənə qədər var idi. Bu sadəcə xəbər deyil, bu Türkiyə mediasında və təsdiqinə tapmış məlumatlardır və mən heç şübhə etmirəm ki, kazinonun Azərbaycanda kazinoların açılmasına, daha doğrusu ancaq icazə verəcəklər Emin Ağalarovun bu biznesində olmasına icazə verəcəklər yəni. Bu qəbul olunacaqdır. Buna əmin ola bilərsiniz. Amma Nardaran cəmaatı buna dözməli deyil. Azərbaycan xalqı buna dözməli deyil. Bəli, mən etiraf edirəm ki, bu kazinolar, bu cür kazinolar var. Avropa ölkələrində də var, Kipirdə var, Gürcüstanda var, bəzi Ərəb ölkələrində var. Yəni, bunlar var. Bunlar var deyə o ölkələr əhalisi adam balası kimi yaşayır. Bizim xalq kimi səfalət içindədir. Kazinolardan da siz milyonlar qazanmalısınız. Əhalini qumara qurşandırırsınız onsuz da. Və indi başqa onlayn qumarxanaların bandatdelə tapşırıq verilib ki, yavaş-yavaş onları sıradan çıxardın ki, ölkəyə keçmiş kürəkənin kazino biznesi daxil olur. Qulaq asın. Yəni, kazino biznesi narkotik biznesindən abırırdır. Kazino biznesi fahişə biznesindən abırırdır. Bunları eləyirlər onsuz da. Kazino biznesi onların yanında nədir ki? Hər şeylə məşğul, bütün cinayətlərlə məşğuldurlar. Diqqətlə qulaq asın, digər banditlərə tapşırıq verilib və həm də bu istiqamətdədir. Yavaş-yavaş təmizləmələr gedir, amma onlayn sahəsində bütün təmizləmələr həyata keçirilmir, keçirilmir. Yəni, 5-10 nəfər kimisə tuturlar, bu o demək deyil ki, qara biznesin qarşısını alırlar. Qulaq asın, bax ki, banditlərə əməliyyat keçirilmişdir, hamısı külü firmədir. Daxili İşlər Nazirliyinin kibər cinayətkarlığı mübarizə baş idarəsi sosial şəbəkələrdə onlayn qumar oyunları təşkil edən dəstənin üzvlərinə qarşı əməliyyat keçirib. Araşdırmalarla dəstə altında təşkilatlanmış bir qrup şəxsin qanunsuz fəaliyyətlə məşğul olmasına dair ilkin sübutlar əldə edildikdən sonra dəstə ətrafında 3 ay davam edən əhatəli əməliyyat texniki tədbirlər keçirilib.
Müəyyən edilib ki, dəstəyə başçılıq edən 1999-cu il təvəllüdlü Elmüdər İsmailzadə, 1974-cü il təvəllüdlü Eldəniz İsmailov da daxil olmaqla 30 nəfərə yaxın şəxsi öz cinayət əməllərinə cəlb edərək onlayn qumar oyunları təşkil ediblər. Onlar gizliliyi təmin etmək məqsədi ilə Rusiya, Ukrayna, Türkiyə və s. ölkələrə məxsus mobil nömrələrdən istifadə etməklə sosial şəbəkələrdə çoxsaylı səhifələr açıb və müxtəlif şirinlikləndirici vədlərlə vətəndaşları xarici ölkələrə məxsus saytlar üzərindən qumar oyunlarına cəlb ediblər. Qeyri-legal saytlara birbaşa adminlik statusu əldə edən şəbəkənin əsas üzvləri ölkə ərazisində çox şaxəli virtual idarəetmə sistemi quraraq mobil qruplar şəklində kirayə götürdükləri və mütəmadi olaraq dəyişdirdikləri mənzillərdə Elmidar İsmailzadə və Eldəniz İsmailovun göstərişləri əsasında fəaliyyət göstəriblər. Bax, belə gözə kül üfürən kiçik əməliyyatlar, hansı ki 3-5 milyon eş toplamda bunların gəlirləri əməliyyatları yoxdur. Keçənlərdə başqa bir bloger, nə bilim, Zevs adında olan, onun 18 yaşlı qardaşını tutublar, deyirlər ki, bəs sən 700 min manat, 400 min dollar filan bir neçə nəfərindən pul uğramışsan, bunu bütün Azərbaycan mediasına yaymışlar. Mən dünənləri video çıxış etdim, səs yazısı, sübutlar, Bandatdelin işçisi Fəxri Babazadənin də bildiyi 1 milyard pul kripto valyutanın ölkədən çıxarılıbdır və bu Fəxri Babazadə bunun başında oturubdur və bu 1 milyardın arxasını keçdikdən sonra kimlərəsə, haralarəsə o pulları yedizdirə bilibdir və vəzifəsini artırıbdır. Maliyyə sahəsində Bandatdeldə ən yüksək vəzifələrdən birinə sahib olubdur. Yəni, siz gedib 3-5 nəfəri yetim yesiri tutursunuz, yəni, o da təbii ki, cinayətlə məşğul olubdur. Amma böyük balinaları saxlayırsınız və bütün bunlar həmçinin ona işarədir ki, güya İlham Əliyevə deyirlər ki, bəli, cənab prezident, sənin tapşırığınla Kürəkənin Araz Ağalarovun bizneslərinin, kazino biznesinin, qumar biznesinin qabağını açırıq və əyək altında dolaşanları biz tutub basırıq içəri. Təbii ki, onların içərisində də Bandatdə birindən 50 min, birindən 100 min, 200 min pul alır və bəzilərini buraxır, bəzilərinə məhkəmə az maddələr qoyur və beləcə. Bəs İlham Əliyev haqqında Əbülfəz Elçimək nə demişdi? Ona da qulağı salın. Qumarxananın da. Dəyərli dostlar, deməli, bir türkiyəli jurnalist Əbülfəz Elçibəydən prezident olmadığı vaxtlarda, yəni Heydər Əliyevin prezidentliyi dövrdə sonradan, bilmiyorum, 90-ın neçənci illərdə müsahibə alıb və ona Ömər Lütfi Topal və İlham Əliyevin qumar və s. məsələlərlə bağlı bir ümumi bir sual verir. Əbülfəz Elçibəy nə cavab verir? Bir problemdir. Qumarxananın da bura bir dəxli yoxdur yəni. Bu da başqa bir problemdir. Qumarxana bağlıdır Ömər Lütfi Topalla Haydar Əliyevin oğlu İlham Əliyev məsələsidir. Bu da böyük bir məsələdir. Yəni, bunu mən bilməm. Bu məsələ bir kazetədə konuşulur ki, Haydar Əliyevin oğlu 6 milyon uduzmuş, birisində 500 min uduzmuş, biri dolar uduzmuş falan filan da. Yəni, bu məsələ çox böyük bir məsələdir. Kimin nə qədər girsək olduğunu tapmaq bugünün işi deyil. Bunun üçün bircə yolu vardır. İstintaq aparılmalıdır. Yəni, məhkəmə orqanları sadəcə istintaq aparmalı, araşdırmalar aparmalı. Bu araşdırmaların nəticəsində nə çıxarsa ona baxmalı. Buna bir fərmanla son qoyalım, bir fərmanla başlayalım demək mümkün deyil. Bugün kim gizlədirsə gizlətsin. Yəni, Heydər Əliyevin yəqin ki, 98-ci ildə sonra olmuş bir reportajda Heydər Əliyevin fərman verib kazinolara bağlaması ilə bağlı və indi İlham Əliyev atasının üzərindən xətt mi çəkəcəkdir? Ona özə çıxacaqdır. Bunun belə oldu, şöylə oldu, belə deyildir. Və mən düşünürüm ki, burada Hasan Hasanovun bir, ola bilsin, bir suçu vardır Azərbaycanın. Dışişləri Bakanı Hasan Hasanovun bir suçu vardır. Amma niş onda deyil. Ondan qabaq Hasan Hasanov heç, bəlkə də orada 15-ci adamdır. Ondan qabaq onlarla adam var. Onlar kimlərdir? Xalq biliyor. Xalq iyi görüyor. Ha, bunu ya siyasətdə belə çözəliyəlim, belə gizədim. Nəyə? Türkiyənin, Azərbaycanın arası vurulur. Ya kardeşim, mən bilmem, bir adama görə, iki adama görə dövlətlə də dövlətin arası mı vurulur? Gülməcəli bir məsələdir. Trolu buradan vermem, oradan vermem. Ha kardeşim sen kimsin? Yani bu çok gülmeceli bir meseledir. Ha birden Haydar Əliyev inciyer. Ha birden Elçi Bey inciyer. Ha Elçi Bey incisin, Elçi Bey incimeyi. Değerli dostlar, qayıdaq Emin Ağalarovun
müsahibəsində dediyin kazino məsələsinə, Sibirizdə kazino açılması, deməli, Turan informasiyanın getdiyi yazıb, təklifin müddəti, yəni İlham Əliyevin ailəsinə Emin Ağalarov təklif edib bu ki, kazinonu Azərbaycana gətirək və qanun qəbul eləyək. Təklifin müddəti infrastruktura əhəmiyyətli dövlət investisiyaları ilə üst-üstə düşür. Bakı Beynəlxalq Aeroportunu Sibiriz ilə birləşdirən yeni avtomagistral tikilir ki, bu da kurorta gedən yolun vaxtını 20 dəqiqəyə qədər azaldacaq. Bu addım Ağalarovun baxışının ənənəvi olaraq azart oyunları ilə bağlı ehtiyatlı mövqe tutan dövlət tərəfindən sakitcə təsdiqlənməsi kimi qəbul edilə bilər. Bəlkə də sakitcə artıq təsdiqlənibdir, artıq başlayıblar işə, xalqdan gizlədirlər. Əgər belə bir şey varsa, da mən onda nə deyim? Bundan əlavə, Ağalarovun ailə əlaqələri Azərbaycan Prezidenti İlham Əliyevin keçmiş kürəkənidir. Lahiyyəyə dövlət dəstəyinin dərəcəsi barədə suallar doğurur. Rəsmi qadağaya baxmayaraq, azart oyunlar Azərbaycandan tamamilə yox olmayıb. Yeraltı zirzəmi oyunlar, oyun yerləri Bakıda və digər bölgələrdə fəaliyyət göstərir. 2022-ci ilin yanvarından məhdudlaşdırılmış lotereya reklamı isə hələ də paytaxta gözə dəyir. Bu fəaliyyət növlərinin mövcudluğu mürəkkəb normativ hüquqi mühiti əks etdirir ki, burada müəyyən sektorlar görünür, hakimiyyətin səssiz razılığı ilə fəaliyyət göstərirlər. Nardaranda legal kazino perspektivi çox güman ki, qəsəbəyə İslam ənənəsinin dayağı kimi baxan mühafizəkar təbəqələrin və dini qrupların müqaviməti ilə qarşılaşacaq. Mən düşünmürəm qarşılaşacaq, amma qarşılaşmalıdır. Nardarana, baxın, o Sibirizlə, indi siz hələ tikilib qurulunmuyubdur, səs, küy, nə biləm, o fahişə xanalar da orada olacaqdır. Qumar kazinolar da orada olacaqdı və niyə Nardaranda yəni xüsusilə bunu seçiblər? Niyə Nardaranda seçiblər? Nardaranlılar sizə məhz göstərmək istəyirlər ki, sizin nə dininiz, nə etiqadınız, nə düşüncəniz, nə ənənəniz, nə o özünüzü qorumaq istəməniz hamısı puçdur. Biz istədiyimizi edərik, necə ki, girdik Nardaranda polis vasitəsilə həm polisləri öldürdülər, həm də ki, sizin sakinlərinizi öldürdülər. Amma buna, yəni, Nardaranda etiraz olacaqsa, əhali buna belə etiraz etməlidir. Ey Nardaran əhalisi, yəni siz əlinizdə Ya Hüseyn bayrağı ilə çıxıb Ya Hüseyn deyərək Sibirizə etiraz etməli deyilsiniz. Etiraz edəcəksinizsə, vətəndaş olduğunuza görə, biz bunu qəbul etmirik sözünə görə etiraz edəcəksiniz. Dini elə hökumət özü də istəyir ki, siz ora dini bir çalarlıq göstərəsiniz və sizi də yenə Azərbaycanda güya İslam terroristləri var deyə tutsunlar. Yəni, etiraz edirsinizsə, ay cəmaat, ay millət, ay dindarlar, dini qarışdırmayın bura, dinlə etiraz etməyin, dini əlinizdə bayraq edib etiraz etməyin. Siz özünüzün başınıza çatdırır, özünüzə problem yaradırsınız. Siz Nardaran sakinisiniz, istəmirsiniz bunu. Sizdən soruşulmalıdır. Bəli, sizdən soruşulmalıdır. Mən daha ardını oxuyuram. Tənqidçilər bildirirlər ki, kazinonun işləməsi yerli əhali arasında azart oyunlarından asıllıq və maddi çətinliklərə daxil olmaqla sosial problemlərin artmasına səbəb ola bilər. İqtisadi bərabərsizliyin kəskin problem olaraq qaldığı ölkədə belə müəssisələrin potensial sosial xərcləri gözlənilən iqtisadi faydadan daha çox olur. Dəyərli dostlar, baxın, Emin Ağalarov müqayisə eləyir, deyir, Kipirdə var, Avropa ölkələrində var, Batumidə var, yəni Gürcüstanda var, Ərəb ölkələrində, milyarder ölkələrdə var. Bu ölkələrdə insanların qarın problemi, mədə problemi yoxdur, az maaş problemi yoxdur. Yəni, bunlar onsuz da əlavə kef axtarırlar. Əlavə kef axtaranlar əlbəttə ki, belə şey bəlkə də sərf eləyər, xoşuna gələr. Amma Azərbaycan əlavə kef axtarmır axı. Azərbaycan xalqı qəpiyə güllə atır. Görək, nə qərar çıxacaqlar? Bəlkə də qərarı artıq çıxardıblar. Emin Ağarov bunu boşuna deməzdi. Mediyaya çıxartmazdı. Çünki özü də bilir ki, həssas məsələdə Azərbaycanlılar üçün, xüsusən də Nardaranlar üçün. Bəlkə də artıq razılığını alıbdır. Artıq mediyaya danışmada özündə cəsarət tapıb danışa bilir.